Yaşayış yerlərinin yaxınlığında yandırılan zibillik, ətrafa yayılan his, qoxusuna dayanmaq mümkün olmayan tüstü, yanan zibilliyin ətrafında laqeyd dayanıb söhbət edən və ya narazılıqla ötüb keçən insanlar. Zibil yandırmanın ekologiyaya və insan sağlamlığına zərərləri barədə çox danışılıb, yazılıb. Lakin problem hələ də gündəmdə qalır. Adamlar zibilləri bir yerdə yığıb yandırmağı ən yaxşı təmizlik üsulu hesab edirlər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin xəbərdarlığına əsasən, insanlar zibilin yandırılması və digər bu kimi hallarla rastlaşdıqda nazirliyin qaynar xəttinə zəng edə bilərlər. Belə ki, ətraf mühitin mühafizəsi haqqında qanuna əsasən istehsalat və məişət tullantılarının toplanması, məhv edilməsi, basdırılması, müvafiq icra hakimiyyəti və yerli özünü idarə etmə orqanlarının razılığı ilə müəyyənləşdirilir. Zibillərin yandırılmasına nəzarət atmosfer havasının mühafizəsi haqqında qanunla da tənzimlənir. Həmin tullantıların xüsusi qurğular olmadan yandırılmasına icazə verilmir. Zibillərin yandırılması zamanı havaya his və karbon qazı, həmçinin zibilin çeşidindən asılı olaraq çirklənmiş zəhərli qazların qarışığı yayılır. Milli Ekoloji Proqnozlaşdırma Mərkəzinin verdiyi bilgiyə əsasən, bəzən yandırılan tullantılar arasında rast gəlinən lampalar, civə, akkumulyator, bateriyalar. Bunlar zəhərli cisimlərdir. Yandırıldıqda ətrafa zəhərli maddələr yayır. Mütəxəssislərin fikrincə, bu zəhərli maddələr allergik xəstəliklər törədir.